Evvela ben Amir'e bir daha, hoş geldin diyeyim. Hayat böyle bir şeydi. Hayat böyle de astanoftalardan ibaret. Astanoftalardan. Harbi dedim ki bu astanoftalar böyle tekrar olunsun. Nöbeti astanoftaların baktı böyle de 40 yıl. Üste gelse 5 ilde institut illeri 45'ti bu da geleme demeydi. Yani evvel ruhiyemiz hemşe yakşı olsun. Böyle de güzel günlerde, güzel vaxtlarda görüşebilecek. Ben bir fəhr edirəm. Ben benimle burada tələbi yoldaşlarımdan Sədaqət xanım, Qamiz müəllim, Talih müəllim, Heydər müəllim, benim tövbe yanımda Yasir müəllim, Kulisiz, gözəl nasirlərimiz, məmurlarımız, dövlət işçilərimiz, hamısı var. Mən hər şeydən əvvəl sizə bu 40 illik tələbi həyatı görüşümüz daha doğrusu. 5 illik tələbi həyatını tamamlayan böyük bir sənət əsəri. Sənət əsəri də belədir. Sənət əsəri güclü olanda rəsim güclüdürsə, o dil açıb səninlə poeziya dilində danışa bilər. Və ya bu Heydər müəllimin yazdığı şeirlər, poeziya bir qədər güclüdürsə, bir qədər yadda qalandırsa, o obrazlı şəkildə boyalarla, qaskalarla səninlə dil açıb danışa bilər. Mən arzu edərdim ki, bu tərabət, bu gəncliyə vəsi, tölükdə hər şey təkrar olsun. Allah Teala'dan size hayatta en büyük nimet olan can sağlığı, gümrahlık onu ben arzuladım. Veya kimse hanımlardan biri güzel telif eledi. Böyle görüşler tez tez olsun. Onu salın, onu salın çerçeve edin. Salamatlık olsun. Gelenin bir daha böyle yığışabilir. Çok sağ olun. Sağ olun. Sağ olun.